Soğluq içində çəkirəm yoxluq. Ürəyim ağrıyır, üstünə sağlıq. Bu nədir ilahi, edir ağırlıq. Elə bil asılıb daş ürəyimdən. Ay məni özünə öyrədən gözəl, hissimi, sevgimi məhv edən gözəl. Qəlbini üzüyə bənzədən gözəl, sən ona qoymusan qaş ürəyimdən. Nə məni axtarmır, nə də özləmir. Hisslərim gəl deyir, dodağım demir. Həm səni istəyir, həm də istəmir. Mən aça bilmirəm baş ürəyimdən. Deyirlər sevginin kar olur gözü. Sevgimə baxmadan gedibdir özü. Nə olar Allahın qoyduğu izi? Mən silə biləydim kaş ürəyimdən. Arxaya baxmayıb, nəzər salmayıb, heç məni anmayıb, xəbər olmayıb. Bir an qoymusan, heç nə qalmayıb. Daha nə istərsən boş ürəyimdən?